Delimitasiya məsələsi ilə bağlı ərazilər uzun illər Ermənistanın nəzarətində olub və həmin o ərazilər Ermənistan ordusu və onlara havadarlıq edənlər tərəfindən minalanıb. Bu günləri demarkasiya prosesini təhlükəsiz aparmaq üçün orada intensiv iş aparılır. Bilirsiniz, orada bir nəfər deyil, iki nəfər deyil. Orada böyük qruplar çalışır, orada geodezistlər çalışır, orada rəsmi şəxslər var, orada hərbiçilər var. Sözsüz ki, orada minalardan təmizləmə işi aparılır. Bunu heç kim inkar etmir. Amma bunu məhz o formada təqdim etmək ki, artıq nə bilim, dörd kənddən sonra da Vardeniz də boşaldılır, Sünik də Azərbaycana verilir. Bunlar həqiqətdən çox uzardır. Bu prosesi sadəcə qızışdırmaq üçün, yəni əlimizdə faktlar var. Biz də deyirik də, biz Bakıda otura-otura və yaxud da ki, Qazaqda olan hərbiçilərimiz bütün bu prosesi izləyirlər və Ermənistan bir qədər qəribə də səslənsə, çünki minanı onlar bastırıblar, 30 ilə yaxın müddətdə o ərazilərə onlar nəzarət edirlər, o ərazilərdən onlar gemboluna istifadə edirlər. Əlbəttə ki, minalardan onlar təmizləməlidirlər və təmizləyəndən sonra da hələ o demək deyil ki, tam şəkildə onlar əraziləri minadan təmizləyirlər. O minalarla bağlı xəritələri və formulyarları Azərbaycan Dövlət Sərhəd Xidmətinə və Azərbaycan Müdafiə Nazirliyinə təslim etməlidirlər. Çünki o demarkasiya işləri yekunlaşandan sonra yaxın ərazilərdə, bir neçə kilometrdə nəzarət olunmayan minalar, piyadalar əleyhinə, o cümlədən texnika, tank əleyhinə minalar bastırılır. Hələ xeyli işlər görülməlidir. İndi orada o Arminiya akçı deyir ki, bizim əlimizdə sübut var, gör böyük bir belə deyək də Amerikanın kəşf edir. Biz də bilirik ki, orada minalardan təmizləmə işini onlar aparmalıdırlar.